Salam hörmətli kanal izləyicilərimiz. Bugün biz sizə Xırdalan şəhərinin mərkəzində yeni tikili binada 2 otaqdan 3 otağa düzəlmiş bir mənzil təqdim edirəm. Mənzilin ümumi sahəsi 83 kvadrat tam təmirli mənzildir. Hal-hazırda mənzilin dəhlizindəyik. Baxın belə bir dəhliz giriş qapısı. Kupçalı qazlı tam yaşayışlı binadır. 12 mərtəbəli binanın 11-ci mərtəbəsində yerləşir. Burada sanitar qovşağımız yerləşir. Hazır işləyə vəziyyətdədir. Hamam ayaq yolu ayrı-ayrıdır. Baxın. Deməli, burada yataq otağımız. Kombisi var. Mətbəx mebeli var. Burada belə bir zal studiya düzəlib. Baxın. Çox gözəl proyekt düzəlib. Çox gözəl bir mənzildir. Yəni bütün otaqların pəncərəsi var, işıqlıdır. Burada da bir uşaq otağı, yataq otağı belə bir şey. Baxın. Döşəməsi laminatdır. Burada balkonudur. Xırdalan şəhərinin tam mərkəzində, bazarın yaxınlığında yerləşir. Heydər parkının yaxınlığında, bazarın yaxınlığında qazlı kupçalı binadır. Ümumi sahə 83 kvadratdır. 2 otaqdan 3 otağa düzəlib. Yəni dizaynını özləri veriblər. Şirkətin tikdiyi dizayn deyil. Tam yaşayışlı binadır. Nəqdi pula satılır. Nisiyə, borca, kreditə verilmir. Daha dolğun ətraflı məlumat almaq üçün 055 070 300 75 25 sayılı telefonla əlaqə saxlaya bilərsiniz. Bir daha təkrar edirəm. Mənzilin qiyməti 81.000 manatdır. 83 kvadrat 81.000 manata. Yeni videomuzu izləmək üçün kanalımıza abunə olmağı unutmayın. Bugünə bu qədər. Sağ olun.